Hər vaxtınız xeyirli olsun, hörmətli kanalımızda izləyicilərimiz. 5 otaqlı həyət evimiz satışa çıxarılıbdır bugün. Xırdalan şəhərində yerləşir. Af parka yaxın bir ərazidə yerləşir. 5 otaqlıdır. Belə xudumani bir həyət yanı sahəsi var. Zəhmət olmasa videomuza diqqətlə sonuna qədər baxın. Videonun daxilində dolğun məlumat verəcəm. İstənilən avtomobili də bura sərbəst daxil etmək mümkündür. 5 otaqlı əla bir qiymətə təklif olunur. 45 min manata təklif olunur. Cüt daşla tikilib. Hal-hazırda giriş dəhlizini çəkib sizə göstərirəm. Koridorunu, giriş hissəsini. Sanitar qovşaqları göstərmişsə, sanitar qovşaqlar ayrı-ayrılıqdadır. Burada isə yerləşir hamam otağı. İri bir dəhliz hissəsi var, gördüyünüz kimi. Arendaz kanalına abunə olunun. Hər gün gözəl həyət evlərimiz, mənzillərimiz satışa çıxarılır. Abunə olunun ki, ilk olaraq sizə məlumat gəlsin. Burada da belə bir sahə var. Yəni, qladovka kimi istifadə etmək mümkündür. Lazımı qədər iri ölçüdədir. Burada da gözəl bir şqaf yığdırıb, bəzi əşyaları bura yığmaq mümkündür. Burada qaz su işıq daimidir. Kanalizasiya sistemi var. Hal-hazırda qonaq otağını çəkib sizə göstərirəm. Kombi sistemi çəkilib. Bu ev qeydiyyat yolu ilə satılır. Sənədi bələdiyyə sənədidir. Gözəl təmir edilib gördüyünüz kimi. Buradan keçəyin mətbəx ilə tanış edim sizi. Qulam ev belə yığılıb hazır vəziyyətdə. Qiyməti 45 min manatdır, 5 otaqlıdır. Burada yerləşir. Belə bir uşaqlar üçün nəzərdə tutulub xudumani bir yataq otağı. Ümumilikdə 150 kvadrat metrdir. Burada yerləşir yataq otaqlarından biri. Hal-hazırda 3-cü otaq sizə çəkib göstərirəm. Burada yerləşir digər bir yataq otağı. Burada isə yerləşir evimizin 5-ci otağı. Bugünə bu qədər. Sağ olun, salamat qalın.